Rusiyanın Novosibirsk bölgəsində əslən azərbaycanlı olan 19 yaşlı Gürcüstan vətəndaşı Vəkil Abdullayevin Rusiya polisi tərəfindən qətlə yetirilməsi sosial şəbəkələrdə və ictimaiyyətdə narazılıq və etirazlara səbəb olub. Qatilin azadlıqda olması və Rusiya hüquq-mühafizə orqanlarının məsələyə biganə yanaşması cəmiyyətdə narahatlıq doğurub. Ekspertlərin fikrincə, qatili həbsdən azad etmək, günahsız insanları isə həbsə atmaq Rusiya kimi ölkədə ədalət anlayışının olmamasından xəbər verir. Rusiya dövləti və hökuməti nə etməlidir? Onlar ilk növbədə qatili məsuliyyətə cəlb etməlidirlər. Günün günorta çağı, küçənin ortasında adam öldürmək beynəlxalq hüquqa, həmçinin elə Rusiyanın öz qanunlarına da ziddir. Onu vəzifədən azad etmək çıxış yolu deyil. Əgər bugün onu cəzalandırmasalar, bu kimi hallar Rusiyanın digər rayon və şəhərlərində təkrarlanacaq. Gürcüstan tərəfi indiyə qədər hadisə ilə bağlı heç bir açıqlama verməyib. Ekspertlərin fikrincə, Gürcüstanın azərbaycanlı vətəndaşına sahib çıxmaması, Rusiyanınsa azərbaycanlını qətlə yetirəni azadlığa buraxması olduqca pis nəticələr doğura bilər.